Belə getsə, bu məktəb şagirdsiz qalacaq. Vaxtı ilə 800 yerlik olan bina o qədər bərbat vəziyyətdədir ki, indi cəmi 300 şagird qalıb. Söhbət Şəmkir rayonunun Çınarlı qəsəbəsində yerləşən şəhid Etibar Həsənov adına bir saylı tam orta məktəbdən gedir. Nə qapısı qalıb, nə pəncərəsi. Valideynlər deyir ki, bilmirik uşağın təhsili ilə maraqlanıb, yoxsa sağlamlığı ilə. Qəzalı məktəb binası ilə bağlı aidiyyatı qurumlar nə deyir? Ətraflı sujetdə. Baxımsız sinif otaqları və dəhlizlər, qırıq ayna və qapılar, şüşəsiz pəncərələr. Görüntülər Şəmkirin Çınarlı qəsəbəsindəki şəhid Etibar Həsənov adına bir saylı məktəbdəndir. Bir daha aidiyyatı qurumlardan xahiş edirik ki, burada göstərilən problemlərə diqqət ayırsınlar. Yəni, onlar bu məsələni həll edəcək, biz onlara təşəkkür edəcək, onların uğurları olacaq. Elə ilk olaraq da gəlin vətəndaşların göndərdiyi əsas problemlərə keçid alıq. Gördüyünüz kimi bu məktəb çox bərbat haldadır. Nə qapısı var, nə pəncərəsi var, nə də polu var. 30 il ərzində heç bir iş görmüşdür. Şəmkir rayonu Çınarlı qəsəbəsində yerləşir. Şəmkir rayonunun Çınarlı qəsəbəsindəki bir saylı məktəb o vəziyyətə düşüb ki, yararsız döşəmələr sökülərək qışda odun kimi istifadə edilir. Şagirdlərə döşəməsi, qapısı, pəncərəsi olmayan siniflərdə dərs keçirlər. Sakinlər məsələ ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etdiklərini, amma nəticəsinin olmadığını deyirlər. Bəs problem nə zaman həll ediləcək? Ömrümün ən şirin, duyğulu, qayğısız günləri, hər anı bir ömrə bərabər sevimli günlərim, ən təmiz, arzulu günlərim. Bir çoxlarınızın dillər əzbəri olan məktəb illəri mahnısından misraları səsləndirdim. Şəxsən mənim də məktəb illərim ömrümün ən qayğısız, ən sevimli günləriydi. Əminəm ki, elə sizin üçün də. Amma təəssüf ki, Şəmkir rayonu Çınarlı qəsəbəsinin bir saylı tam orta məktəbinin şagirdləri mahnıda oxunduğu kimi heç də özlərini bəxtəvər sanmırlar. Həm də ki, pəncərəsiz, qapısız, şəraitsiz sinif otaqlarında təhsil alan hansı şagird özünü bəxtəvər sana bilər? Mesajlara tamaşaçımız yazıb ki, Şəmkirin Çınarlı qəsəbəsində bir saylı məktəbin nə qapısı var, nə pəncərəsi. Yağış yağır, yer də, polu da yoxdur deyir. Ona görə də uşaqların paltarları səliqəli qalmır. Şəmkirin Çınarlı qəsəbəsi. Bir saylı məktəb. Gördüyünüz kimi, 1-ci Qarabağ müharibəsinin şəhidi Etibar Həsənovun adını daşıyan bu məktəb bir saylı tam orta məktəbidir. Şəmkir rayonun Çınarlı qəsəbəsində yerləşir. 30 il ərzində heç bir iş görülmüşdür. Qabaqdan da qış ayları gəlir. Gördüyünüz kimi qış aylarında uşaqlar yenə də xəstələnəcək, yenə dərsə gələ bilməyəcəklər və çox çətin bir vəziyyət hökm sürəcək. Biz istəyirik ki, bu məktəb qış gəlməmiş tez bir zamanda düzəlsin. Şagirdlər öz dərslərini sağlam və rahat şəkildə keçsinlər. Kanalımıza müraciət edən Şəmkir rayon sakini Bəhman İsmailov bildirir ki, şəhid Etibar Həsənov adına olan bir saylı tam orta məktəb çox bərbad vəziyyətdədir. Şagirdlər qış aylarında demək olar ki, məktəbə gedə bilmirlər, gedəndə də tez-tez xəstələnirlər. Şəhid adını daşıyan bir təhsil ocağının bu cür bərbad vəziyyətdə olması həqiqətən də utanc vericidir. Ümid edirik, bu görüntüləri Təhsil Nazirliyi də izləyəcək və lazımi tədbirlər görüləcək.